Müəllimlər burada sinifdən ilan öldürür, nə bilim, mış öldürürlər, nəm-nələr öldürürlər, belə bir şeylə əqrəb öldürürlər. Bu fotodakı müharibə bölgəsindəki dağılmış məktəbdir. Bu da həmin fotonun vurulduğu müharibə bölgəsindən kilometrlərlə uzaqda yerləşən Saatlının Azadkənd tam orta məktəbidir. O da elə sanki müharibədən çıxmış haldadır. Qəzalı vəziyyətdədir. Bunun tavanı uçub düşüb, düşüb içərisinə. 4-5 otaq tam bu vəziyyətdədir, bu gördüyünüz kimi. Fevqaladə Hallar Nazirliyinin 2020-ci ildə verdiyi rəyə əsasən məktəb istismara yararsızdır və bundan sonra məktəb bir müddət bağlanıb. Amma valideynlərin sözlərinə görə az sonra Təhsil Nazirliyindən gələn nümayəndə onlarla görüşüb və yeni məktəb tikilənə qədər qəzalı məktəbdə uşaqların oxumasına icazə verilməsini xahiş edib. Valideynlər modul tipli məktəbin qurulmasını təklif etsələr də rədd cavabı alıblar. Bundan sonra məktəb iki hissəyə bölünüb. Bir hissəsi tam yararsız olduğundan heç kim ora buraxılmır. Bir hissə ində bir təhər dərs keçirilir. Dedilər 3-4 ay ərzində yeni məktəbə başlayacağıq biz. 3-4 ay oldu 2020 2-ni qutarırıq, 2028-i keçirik. Hələ də bu otaqlar burdan bir yana 8-10 otaq var. Onlar tam vəziyyəti pisdir. Qapıları da muxla bağlayıblar ki, açılmasın. Azadkənddə bəzi valideynlər məktəb qəzalı olduğundan övladlarını məktəbə göndərmir. Onlardan biri də Fətullah Məmmədovdur. Deyir ki, 3 ildir məktəb yaxlığı iki övladını məktəbə buraxmır. Məktəbdə dəstəkçiləsi yer yoxdur ki, məktəbə biz uşaq qoyaq. Yəni məktəb uçıq vəziyyətdə, hər tərəfdən qopur tökülür, uşağın başına nəmin burada xəsarət alan uşaqlar olub. Məktəbin tam yarısızsı yararsız vəziyyətdədir. Ha bu Hal-hazırda dərs keçirilən otaqlarda çəkiliş oldu. Göründü ki, vəziyyətin nədir, nə yerdədir. Ona görə göndərirlər. Valideynlər illərdir rəsmi qurumlara şikayət etsələr də vəziyyət dəyişmir. Onlardan biri də Xalid Cabbarovdu. Onun sözlərinə görə valideynlər xüsusən də 3 il öncə məktəb divarı uçandan sonra qorxmağa başlayıblar. Bu 2 dənə pəncərə ilə idi. 40 santim divardı. Bu uçub düşüb yerə bu gətiriblər. 2-lik, 2-lik bir elora diləndə də diklə tutublar bunu. Hər an bu burada təhlükə var. Kiminsə mənim uşağımə, kiminsə uşağının üstünə düşə bilər və. 40 sant divar uçandan sonra bu məktəb fundamenti qaçıb bunun çöküb. Çökməndən sonra bu taxtadır. Taxtadan 5 sant bir yana ispaqlovqayla doldurublar. Doldurublar ki, bilinməsin. Hətta yenə də gedir. Orta məktəbin dərs keçirilən hissəsində divarlarda dərin çatlar. Döşəmədə, künclərdə böyük dəşiklər var. Bu bizim müəllimlər otağımızdır. Mə müəllimlərimiz də qəhrəman müəllim hiss eləyirəm ki, bu cür qorxunu, qəzalı tikinti də gəlir bizim uşaqlarımıza başardıqları, bildiklərini öyrədir. Bax, həmin o çöl divarındır, xanım. Çöl divarın bu içəri divardır. Bura bizim müəllimlər otağıdır. Bax, çəkin baxın. Bu təmiz uçmaq üzrədir. Bax bu dayaq divarına da baxın. Bu dayaq divar düz ordan bura can axıra kimi, fundamentə kimi partlayıb. Gəldirlər üzüb lər bunu. Üzüb çıxıb yediblər. Ötən əsrin 60-70-ci illərində inşaul olan məktəbdə partallar çoxdan paslanıb. İstilik sistemi yoxdur. Odun sobaları qoyulub. Məktəbdə uzun zamandır pəncərələr açılmır, mismarlanıb. İndi yox ha, deyim bunu dünən işıraq üçün ediblər, yox. Mən ağlım kəsəndə mə bu belədir. Mən bu məktəbə gələndən bu məktəbin vəziyyəti bu cürdü. Baxın, görün hardasa havalanma var, burada yoxdur. Yoxdur. Buranı da çəkin. Siz çoxlu yuvasıdır. Qəzalı məktəbə bir müddət əvvəl əl gəzdirilib. Çatlarını, köhnə boyanın üstünü örtməyə çalışıblar. Amma yağış yağar, yağmaz, hər şey yenidən üzə çıxıb. Məktəbin direktoru Rahib Mehdiyev Azadlıq Radiosuna deyir ki, artıq bu günlərdə yeni məktəbin tikintisinə başlanmalıdır. Onun sözlərinə görə binanın gələn tədris ilinə təhfil verilməsi vəd edilib. Direktor uşaqların hələ 7 ay qəzalı məktəbdə təhsil almasının təhlükəli olması haqqında suala cavab verir ki, başqa çıxış yolu yoxdur.

Real partiyasının icraçatı. İqtisadçı Natiq Cəfərlidir ki, Azərbaycanın regionlarında məktəb tikintisi adətən mərkəzi büdcədən, dövlət büdcəsindən maliyyələşdirilir. İqtisadçı sözü gedən qəzalı məktəbdə və ya bu cür bənzər situasiyalarda məktəb tikintisinin yubanmasını da məhz dövlət büdcəsindən ayrılan vəsaitin xərclənməsinə vətəndaşın nəzarət mexanizminin olmaması ilə izah edir. Bu nəzarət mexanizmlərinin olmaması Asasan da yerli əhalinin hansısa bir formada ayrılan vəsaitlərə nəzarət edə bilməməsi nəticə itibari ilə hansısa bir məmurların qərarlarına asılı olur və prioritetdə naslı olur. Kiminsə hansısa məktəbdə ə, tikilməsində marağı varsa, hansısa şirkətlərin və yaxud da tender udan şirkətlərin və yaxud da məmurların o həmin layihələri önə çəkilməsinin şahidi olur. Zaman-zaman ölkənin müxtəlif yerlərində biz bunu görürük. Belə deyək də yiyəsi olmayan, tapşırığı olmayan layihələr isə illərlə geciktirilir. Natiq Cəfərlinin sözlərinə görə çıxırş yolu büdcədən ayrılmış vəsaitlərin xərclənəcəyi ünvanların konkretləşdirilməsi. Bunun rayon rəhbərliyinin ümidinə buraxılmamasıdır və bir də nəzarət mexanizmlərinin yaradılmasıdır. Azadkənddə valideynlər uşaqlarına görə çox narahatdılar. Direktor inkar etsə də hər an uçmaq təhlükəsi olan məktəbə övladını göndərməyənlər qalmaqdadır. Lap ədəbiyyat otağında şəkli asılmış klassiklərdən biri. Sabirin təbirincə beləcə də deyirlər. Eləmi, dəngəsar oxutmuram, əl çəkin. Necə deyirlər? Olmadı, elə oldu belə.